Azərbaycan-İran sərhəddində atəş açıldı. Ölkəyə narkotik keçirilməsinin qarşısı alındı. İyunun 21-də saat 22:20-də Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının Lənkəran sərhəd dəstəsinin xidməti ərazisində sərhəd naryadının sayıqlığı nəticəsində narkotik vasitələrin qaçaqmalçılıq yolu ilə İran İslam Respublikasından Azərbaycan Respublikasına keçirilməsinin qarşısı alınıb. Muğan TV xəbər verir ki, bu barədə Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzi məlumat yayıb. Sərhəd naryadının qanuni tələblərinə məhəl qoymayan sərhəd pozucularına qarşı Dövlət sərhəddi haqqında Azərbaycan qanununun tələblərinə uyğun olaraq xəbərdarlıq məqsədi ilə silah tətbiq edilib. Sərhəd pozucuları üzərindəki bağlamaları atıb, relyefin mürəkkəbliyindən istifadə edərək geriyə İran ərazisinə qaçıblar. Ərazidə aparılmış sərhəd axtarış və əməliyyat tədbirləri nəticəsində ümumi çəkisi 12 kg 760 qram narkotik vasitə, 10 kg 705 qram marihuana olmaqla 2 kg 55 qram tiryak aşkar olunub. Fakt üzrə əməliyyat istintak tədbirləri davam etdirilir.